bu elə bir sual oldu ki, bu mənim başım üçün deyil, xahiş edirəm. Son bir neçə ildə vətəndaşlarımızın xarici ölkələrə axını müşahidə olunur. Geri göndərilənlər isə intihara cəhd edirlər. Bugün şəhər sakinləri arasında sorğu keçirdik. Görəsən bunun səbəbi nədir, görürlər? Bilmədim. Səndir. Xamundan sonra. Mənim kəsin özünə deyə səbəbi var. Deyəm deyə, özüm deyəcəmi. Çünki xarici vətəndaşlar da, yəni hər bir şey qəşəkdir. Hər bir şey. Amma minisən avtobusa, pristav elə, ilə-bili avtobus götürürəm da. Avtobusa minisən konserə işləmir. Sonra gedirsən haradısa, nə bilim? Vətən xaini bir başa. Yo, vətən xaini niyə? Düzün deyirəm də. Səhv deyil. Səhv də. Və sizcə niyə gedənlər geri qayıtmaq istəmir? Nataşa edirəm, niyə olacaq? İş var orada, işlər yaxşı olur. Gedirər, xarici gedirər işləməyə, nə bilim, gəzməyə, səyahətə. İstənər də yəqin ki, orada yaşayış xoşlarına qədər, ona görə qayıtmaq istəmirdim. Məncə, bu mənə sərbəst fikrim yoxdur. Orada ki, yaşayışlarına fərq var. Məncə, eynidir. Prost indiyası var ki, orada xoşuna gəlir, nə bilim, iqlimin xoşuna gəlir və yaxud insanlar xoşuna gəlir. Sərbəst fikrimdir. Məncə, ya öz vətənimiz daha yaxşıdır. Eynidir, səyər, ölkəmiz daha yaxşıdır. Niyə gedənlər, özlərini öldürməyə belə razı Mən öz yerimə danışıram. Nə bilim, bizim əsasən qadınlar axınır ona qarşı. Valla nə deyim də, elə puluna görə yəqin ki. Sizcə niyə gedənlər geri qayıtmaq istəmir? Bizim xaricə gedənlər. Yağın başqa gözəliyi axtarlar da çək. Başqa gözəlik deyilə nə edəcəm? Nəm, təbii gözəlikdə. Bəlkə yağın bizim şəhər ləzzət eləmirəm insanlar. Bəs niyə gedənlər geri qayıtmaq istəmir? Niyə qayıtmaq? Yaxşı sualdır bu. Dünən Almaniyada bir qadın intihar edib geri qayıtmamaq üçün. Sizcə bu vaxt nədir? Səhv olub yağın. Səhv olub yağın. Ölkəyə geri qayıtmamaq üçün. Başqa bir yağın böyük səhv olub ki, qayıdamayıb da geri. Xaricə, niyə xəndir? Məncə, yəni, iş üçün, əsas iş üçün. Yəni, bu dəqiqə Azərbaycanda çalışmayan yəni, maddi səbəblər ola bilər. Ölkəmizdə sizcə maddi səviyyə aşağıdır? Bəli. Yəni, işsizlik, ya deyək ki, iş olsa belə, maddi cəhətdən tam qane eləyən işlər azdır. Yəni, əhalinin normal yaşayış səviyyəsini ödəyə biləcək iş azdır. Və sizcə gedənlər niyə geri qayıtmaq istəyir? Yəni, o məsələ var ya, yəni, vətəndir doğduğun yerdir, doyduğun yerdir. Orada doyurlarsa, geri qayıtmağa nə ehtiyac var? Dünən Almaniyada geri göndərilməyinə etiraz edən qadın intihar edir. Sizcə insanlar niyə ölmə bilə razıdır təşkil geri qayıtmasınlar? Bu vaxtdan səbəbi nədir? Yəni, məncə də o yaşayış, lüksü görən adam, o lüksü görən adam gəlib belə yerdir. Məsələn, deyək, mən rayondan gəlmişəm Bakıya. Əvvəllər rayonu mənim üçün hər şey idi. Bakıya gələndən sonra rayonu geri qayıtmaq istəmirəm. Çünki yəni, burada yaşayış şərti bir az daha yuxarıdır. İndi xaricə gedənlər də yaşayış şəraitini daha yuxarı gördüyündən sonra daha geri qayıtmağa məncə o qədər yəni, istəmirdilər. Yəni, lüksü görən adam bir də geri qayıtmaq istəmir. Yuxarını görən aşağıya düşmək istəmir. Yəni, aşağı səviyyə deməz, amma bizdən yuxarı xeyli ölkə var. Yəni, bizdən aşağı da var əlbəttə ki, amma bizdən yuxarı xeyli ölkə var. Yəni, Avropa ölkələrini demək olar, hamısı bizdən yuxarı. Çünki burada heç nə yoxdur ona görə. Maaş yox, iş yox, heç nə yox. Boş-boş hamı parklardadır, gördüyünüz kimi. Siz özünüz işsizsiniz, hal-hazırda? Mən özüm işləmirəm, heç mənə də iş yoxdur. Harada işləyəcəm? Axtarmıram, çünki 12 saat işdir. Gündəlik maaşdakı nə qədər verəcəklər? 11 manat, 10 manat. O pulla deyilə mən 12 saada xərcləyəcəm də onu. Suyu var, yeməyi var. Ayaq yol da pullandı ona qalsa, yəni. Burada yəni, belədir də vəziyyət. Bəs sizcə gedənlər niyə geri qayıtmaq istəmir?
Ona görə heç nə yoxdur. Bu həyata kim qayıtmasa, yaxşı şey görüb kim pisə qayıdır. Valla cavab versəm, mən skamika qarşı gedəcəm burada. Güya mən desəm, hər şey düzələcək, çiçəklənəcək. Bu elə bir sual oldu ki, bu mənim başım üstündə öldü, xaric edirəm. Xaricə getmək? Nə bilim valla, mən elə istəyirəm elə, bura mənim üçün ölkəmiz daha xoşdur. Millətimiz də gözəl millətdir, Azərbaycan milləti. Mətbəximiz də zəngindir. Allaha şükür, mədəniyyətimiz də pis deyil. Belə hər şey zordursa, niyə gedənlər geri qayıtmaq istəmirsiniz? Valla, hərə öz həyatını yaşayır, mən ona görə heç nə deyənmərəm. Çünki hərə bir cür həyat yaşayır. Kim necə seçir, kimə necə yaxşıdırsa elə ola bilər. Biri üçün bura xoşalar, biri üçün Almaniya, biri üçün Türkiyə, başqa ölkələr. Bəziləri müalicəyə gedir, bəziləri qonaq gedir, bəziləri də imkan daxilində işləməyə gedir. Ölkəmizdə işsizlik səviyyəsi pisdir. Yox, son zamanlar demək olar düzəlir. Yəni, inşallah yəqin ki, indən sonra daha yaxşı olar, daha heç kim getməyə, iş barədə yəqin ki, getməzlər. Sizcə niyə gedənlər geri qayıtmaq istəyir? Mən bildiyimə görə indi gedənlər indi qayıdırlar, yəni münasibətli olduğum insanlar var ki, qayıtmaq üçün verirlər. Dünən Almaniyada bir qadın geri qayıtmasın deyə intihar edir. Sizcə bu vahiməyə səbəb nədir? Yəqin onun burada bəlkə incidiflər, bunu bilməyə nə var ki? İş mən də dədəm anamı küsəm evi qayıtmaram, bunu bilməyə nə var ki? Bu təbii haldır. Yəqin ki, incidən olubdur, haqqına toxunan olubdur. Hüququnu tapdalıflar, bu bilməyə nə var ki, aydın məsələdir. Sizcə bu qayıtmaq istəməyən bu qədər insanın hamısı ailəsindən küsmür edir? Yox, demək olmaz, yox. Əlbəttə ki, heç kimi Serovna hara getsə də torpağa qaydasıdırlar, yəni çox çəkməz. O, gəzməyə, qərib ölkə ölməyə vətən var. Axın evvel Azərbaycanda bir dənə iş qalmışdı, ən axırıncı iş zibil qutusu. Onu da satdı. İşsizlikdən narazıdır, gedərlər arasında. Nədən narazıdır? Mən də gedərəm. Mən də fikrim deyilədir ki, Azərbaycanı tərk edəm, istifadə edəm. Mən hansı ölkəm nəzərinizdə tutursunuz? Mən bir dəfə hərək etmək istəyirəm Avropa ölkəsinə. Mən sizcə niyə gedənləri geri qayıtmaq istəmir? Nə qayıtsın? Keçmişini görən geri qayıdar. Dünən Almaniyada bir qadın intihar edib geri qayıtmamaq üçün. Yəni sizcə bu vahiməyə səbəb nədir? Bu da gəlməmək üçün də. Eşitdim. Fransada, İngiltərədə, Amerikada çoxdurlar, elələri çoxdur. Qızım, onlara fikir vermək lazımdır. Qoy, geçsinlər, gəlməsinlər, zərəl yox. Dünən Almaniyada bir qadın intihar edib geri qayıtmamaq üçün. Azərbaycanlı qadın. O, indi siz bilirsiniz nədir o? Əgər siz onu oxusanız dərindən, o qadını niyə qaytardılar? Bilirsiniz niyə? Almaniya orada araşdırdılar ki, bu yazıb ki, mən orada incidirlər, əzirlər, mənim milliyyət qarışığım var, ora-bura, düzdür mü? Elə yazıb da yəqin ki. Və orada əsr girəndə görsə heç nə yoxdur. O yalan danışıq. Ona görə də Almaniya hökuməti götürür, onları deportasiya eləyir. Bax, elələri bizim qara yaxınlar. Tək hökumətə yox ha, birinci millətdən başlayır da hər şey. Hökuməti kim təşkil eləyir? Millət. Hökumət millətindir də. Hamımız, o hökumət bizimdir. Yazır orada, anam ermənidir, dədəm yahudidir. Nə bilim, var yoxum, itdən əmələ gələndə, o, bu. Onlar da deportasiya eləyəndə özünə azıb. Çünki bilirlər gələndə bura. Çünki Azərbaycan haqqında o qədər negativ şeylər yazırlar. Olmazın şeylər, qızım. Olmazın, olmazın, olmazın. Mən 31 il paqon daşımışam, gözəlim. Gedənlərin çoxu yaşam səviyyəsindən, işsizlikdən şikayət edir. Bu haqda ay, qızım, qurban olum sənə. Torpağımız 20%-dən çoxu işğal olunur. Düzdür mü, qadan alın? Acından ölən var küçələrdə? Yoxdur. Kim əgər pul qazanmaq istəyirsə, yaşamaq istəyirsə, bəli, ola bilər ki, lap belə istədiyimiz Avropada ola bilməz, aydın məsələdir. 20% torpağımız yoxdur. 1 milyondan artıq qaçqınlarımız var. Düzdürmü? Yalan deyirəm, yox. Və biz o cür yaşanmarıq axı.